Gözümdə qəm-kədər axtarma mənim. Dərdlərimi gizlətmişəm dərində. Daxilən məhv olmuş ölmüş birini köməyinə çata bilməz həkimdə. İçin-için ağlamışam gecələr. İçin-için alışmışam, yanmışam. Həkim də çalışır sağaltsın məni, nə bilsin daxilən parçalanmışam. O elə zənn edər, elə düşünər. Mənim tək ürəyi xəstəsi çoxdur. Müalizə yazmağımın nə mənası var, qəlbimin üstə bir hissəsi yoxdur. Qəlbimə çatanda göstər üzündə. Gözünün yaşını daha gizləmə, sənə yalvarıram. Nə olar həkim, bıçağı yavaş çək, ona bənzəmə. Mən uca dağlarda tək qalmış çinar. Mən tənha qalmışam, yalqız qalmışam. Sevgi xəncəri ilə kürəkdən deyil, mən içdən baltalanıb bıçaqlanmışam. Biz ayrı dünyanın insanlarıyıq. Gölməcə içində sanki dəryayam. Mən yoxsul...